Bursa'sın Meramullah'ı. Bölgede gerginliğin azalmasında sanki maraklı değil. Əksinə yeni gerginlik ocaqlarının yaradılmasına və bunun vasitəsilə Azərbaycana təzyiq göstərilməsinə çalışır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə keçmiş dövlət müşaviri politoloq Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Xoş gördük. Qabil müəllim, bilirsiniz ki, son günlər ermənilər Qarabağda yenidən aktivləşiblər. Artıq bir sıra təxribatlar törətməkdədirlər. Bilirsiniz ki, 60-dan çox erməni hərbçi də mühasirəyə alınmışdı, ancaq geri qayıdılması təmin edildi onların. Bu ermənilərin yenidən fəallaşması nə ilə əlaqədədir? Bunu deyim ki, Ermənistanın öz daxilində ciddi qarmaqarışıqlıqlar var. Demək olar ki, hər gün orada, burada mitinglər keçirdi. Xüsusilə Qarabağ klanı, Robert Kaçaryan, ondan sonra Serj Sarkisyanın başçılığı etdikləri partiyalar və digər yanlarına kiçik partiyaları da alaraq mitinglər keçirirlər. Bu mitinglər ölkədə daima gərginlik atmosferası yaranır. Elə bunun nəticəsidir ki, bu saat Ermənistan və Azərbaycan siyasi rəhbərləri görüşməli idi. Hələ ki, bu görüş alınmır. Amma proseslərdə Rusiyanın da müəyyən dərəcədə gəh nala, gəh mıxa vurması öz rolunu. Məsələn, bu günlərdə Qaragöl ətrafında ermənilər yenidən təxribata əl atdılar və hərbi maşında 60-dan çox böyük günü Qaragölün bizə aid hissəsinə erməni silahlı qüvvələrinin əsgərlərindən ibarət dəstə çıxartdılar. Bu dəstəni Azərbaycan ordusu dərhal mühasirəyə aldı, zərərsizləşdirdi. Yəni, onları tərk silah etməyə hazırlaşırdı ki, Rusiyanın sülh məramlı qüvvələri gəldi. Gecə vaxtı, saat 3-ə gəldilər. Səhərə yaxın bizimkilər onları tam blokadaya alıb tərk silah etməyə hazırlaşarkən, Rusiya sülh məramlı qüvvələrinin əsgərləri və zabitlərindən bir qismi oraya gəlir və onlar uzun müddət danışıqlardan sonra, xahişlərdən sonra Azərbaycan ordusu həmin əsgərlərin geriyə buraxılmasını, yəni qanunla onları ya atəş açıb məhv etməli idilər, ya da ki, əsir götürüb Azərbaycana gətirməli idilər. Lakin bu məsələ Moskva görüşləri ərəfəsində, Soç görüşləri ərəfəsində olduğuna görə Azərbaycan tərəfi həm humanistlik göstərdi, həm də vəziyyətin gərginləşdirilməsinə bəhanə vermədi və bu 60 nəfər təxribatçı Rus sülh məramları tərəfindən geriyə qaytarıldı. Amma burada ciddi ittihamlar Rusiya sülh məramlarına yönləndirilməlidir. Çünki onlar niyə onları bu əraziyə, Azərbaycanın suveren torpaqlarına buraxırlar? Əgər buraxmışlarsa, niyə də gəlib onlara havadarlıq edirlər və onların Azərbaycan ordusu tərəfindən tərk silah edilib götürülməsinə icazə vermirlər və daha doğrusu xahiş minnətlə onu geri alırlar. Tüm onlar onu göstərir ki, Rusiya bu bölgədə yenə də sülh məramlı mandatı olmaya-olmaya sülh məramların xidmətindən su istifadə edir və bölgədə atmosferi gərginləşdirməyə çalışırlar. Bugünlərdə isə məlum olubdur ki, Rusiya sülh məramlıları Qarabağın yuxarı hissəsində olan separatçıların iştirakı ilə Şöhrət bağı deyilən bağ düzəldiblər. O bağda 8 nəfər Rusiya yazıçısı və Rusiya bəstəkarlarının eləcə də Rusiya tarixində Aleksandr Nevski kimi, sərkərdə kimi tanınan adamın orada büstlərini qoyurlar. Bu çox təcrübəlidir. Əvvəla bu ərazilər Azərbaycanın suveren torpaqlarıdır. Və bu torpaqlarda Rusiya sülh məramları sırf ayrıcı funksiyasını, qarşı qurma yarada biləcək halların aradan qaldırılmasını təmin etməlidirlər. Amma onlar bugün belə görünür ki, belə addımlara əl atmaqla, şöhrət bağı altında
Azərbaycanın suverenliyinə toxuna biləcək adımlar atır və üstlərdən ibarət güya bir nəsə bir mozaik bir şeydir. Bütün bunlar onu göstərir ki, Rusiya sülh məramları bölgədə gərginliyin azaldılmasında sanki maraqlı deyil. Əksinə yeni gərginlik ocaqlarının yaradılmasına və bunun vasitəsilə Azərbaycana təzyiq göstərilməsinə çalışır. Bu hadisələr isə keçirilməsi bu həftənin sonlarına qədər nəzərdə tutulmuş Soçi görüşündən əvvəl baş verir. Deyəsən, yenə Soçi görüşü baş tutmayacaq, müəyyən müddətə qədər uzadılacaq. Bu məsələdə əsas təxribatçı rolu yenə Paşinyan rolu oynayır. Paşinyan Soçi görüşünün gündəliyinə yenə Qarabağın dağlı hissəsindəki separatçı ermənilərin statusu məsələsini çıxarmaq istəyir. Bu məsələ isə müzakirə edilməyəcək, çünki Azərbaycan tərəfi qəti surətdə bu məsələnin müzakirə edilməsinin əleyhinə çıxır. Paşinyan isə deyir ki, nəticəsi olmayan görüşlərə getməyin heç bir əhəmiyyəti yox. Amma o görüşlərdə kommunikasiyaların açılması, Zəngəzur dəhlizinin açılması, Qazax-İcevan dəmir yolunun açılması, ondan sonrasına quruş şosisi yollarının açılması və bir sıra rabitə əlaqələrinin yaradılması və s. bu kimi məsələlər var ki, bu Ermənistan üçün həyata əhəmiyyətə malik məsələlərdir. Ondan başqa sərhədlərin demarkasiya və delimitasiyası məsələsi də ciddi məsələdir. Əvvəla bunun ətrafında müəyyən fikir mübadiləsi aparılacaq. Xarici İşlər Nazirləri səviyyəsində bu fikir mübadiləsi aparılır. Hansı xəritələrdən istifadə ediləcək? Bu məsələ gündəmdədir. Rusiya prezidenti Putin bir qədər çıxış edərək sərhədlərin delimitasiyasında 20-ci illərin hərbi xəritələrindən istifadə ediləcəyini bildirmişdir. Mənim zənnimcə, əgər o dediyinə əməl etsə və 20-ci illərin, ən azından 23-cü ilə qədər olan dövrün xəritələrindən istifadə etsələr, onda ermənilərin Azərbaycandan nə qədər təxminən 24 min kvadrat kilometr torpaq qopartması haqqında həqiqət meydana çıxa bilər. Çünki Zəngəzur 1923-cü ildə Ermənistana verilir. Daha sonra Dərələyəz mahalından, Göyçə mahalından ərazilər kəsilərək 34-cü illərdə Ermənistana verilibdir. Nəhayət 80-ci illər, 80-ci illərin əvvəllərində Qazaxda 3000 hektar örüş və suvarılan torpaqlar yenə də kəsilərək Ermənistana verilib. O zaman Qazax əhalisi ayağa qalmışdı. Amma bizim başıboş rəhbərliyin havadarlığı zübatında həmin dövrdə Kamran Bağırov və Rəsizadə deyilən birisi həmin torpaqların Ermənistana verilməsi üçün Azərbaycan əhalisini dilə tutdular və razı saldılar. Biləklə, ermənilər bizdən kifayət edər torpaqlar qoparıb alıqdır. Xəritələrdə həm bu qoparılmanın tarixini müəyyənləşdirmək olar. Tarixi cəhətdən onlar bilinir nə vaxt, amma xəritələrlə bunu sübut etdikdən sonra mənim zənnimcə ermənilər indi sərhədlərə güya Azərbaycan tərəfindən müdaxilələr var kimi həyasız fikirlərdən imtina edəcəklər. İmtina etməli olacaqlar daha doğrusu. Yəni vəziyyət bu qədər də bu məsələlərdə, bu sülh prosesinin irəlilədilməsi məsələsində o qədər də ürək açan deyil. Çünki ermənilər istənilən bir bəhanədən istifadə edərək bu məsələlər ətrafında kəskin polemikalar yaradırlar, aranı qatırlar. Çox təəssüflər olsun ki, proseslərə fövqal dövlətlər, Rusiya, Fransa, nə bilim, Amerikanın özü qoşulmaqla Ermənistanı daha da ruhlandırırlar. Belə Ermənistanın daxilindəki iqtisadçı qüvvələr də qidanın məhsulatlarını çəkdiyim ölkələrdən alırlar. Bu da vəziyyəti xeyli gərginləşdirir. Qabil müəllim, bayaq qeyd etdiniz ki, büstlər qoyulub Qarabağda Rusiya hərbçilərinin yerləşdiyi ərazidə. Ancaq bundan əlavə yəqin ki, məlumatınız var. Eyni zamanda
Rus hərbçisinin abidəsi uzadılıb, ona sığınmış bir erməni qızcığazının abidəsi ilə birlikdə və kilsə inşa olunubdur. Baxın, bütün bunlar üçün icazə verdi mi Azərbaycan hökuməti? Bu, Azərbaycan vətəndaşına, Azərbaycan dövlətinə, Azərbaycan xalqına hörmətsizlik deyil mi? Yəqin izləyirsiniz, əksər vətəndaşlarımız, bəzi deputatlar, bəzi siyasilər buna etiraz edirlər. Etiraz edilməli məsələdir. Çünki ruslar tərəfsiz olmalı idi. Bu məsələlərdə özlərinin baxışlarını ortaya qoymamalı idi. Onlar həmin heykəldə xilaskar rus ordusunun əsgərinin obrazı yarandı. Bu xilaskar həmcə bu torpaqlara xilaskar kimi gəlmişdi ki, işğalçı kimi gəlirdi. Bizim yaddaşımızda xilaskar rus ordusunun obrazı yoxdur. Ona sığılan qıcıqazda isə kim, hansı işğalçı hərəkətlərdə bulunubdu, hansı işğalçı hərəkətləri göstərirdi ki, həmin qız xilaskar rus əsgərinə çıxınmalı olur. Ermənilər, ruslar bununla demək istəyirlər ki, bəli, Qarabağdakı separatçı ermənilər, yəni doğrudan da separatçıdırlar, bunlar mərkəzi hakimiyyətə qiyam qaldırmış qüvvələrdirlər. Bunlar yerində dincə otursalar, yollarını azmasaydılar və Azərbaycan vətəndaşı kimi sakit dayansaydılar, bunlara qarşı kimi idi çıxış edən? Əksinə onlar Ermənistanın silahlı qüvvələrinin köməyi ilə Azərbaycanın 7 rayonunu işğal etdilər. 1 milyondan artıq insanı təmizləməyə məcbur etdilər. Xocalı faciəsini törətdilər. Xocalı kimi ağır faciəni törətdilər. Nə qədər uşaq hansı ki faciədə həlak olub. Qaradağlı faciəsini yaşatdılar, qətliamını yaşatdılar. Meşəli deyirlər, meşəli faciəsini yaşatdılar. Bağanis ayrım kəndini od vurub yandırdılar, yalnız bir neçə nəfər oradan xilas ola bildi. Elə Aşıq Şəmşirin kəndi Ağdabanın özündə böyük qırğınlar törətdilər. Yəni, ermənilərin əli həddindən çox Azərbaycanlının qanına batıqdı və ermənilər bundan sonra törətdiklərinə cavab verməli olacaqlar. Həm də o 1 milyon əhalinin etnik təmizləməyə məruz qoyduqlarına görə təzminat ödəməlidirlər bunlar. İndi həmin təzminatın miqdarı Azərbaycan dövləti tərəfindən müəyyənləşdirilib, beynəlxalq məhkəmə qarşısında qaldırılacaq. Yəni, ermənilərin bu bölgədə ruslara arxalanaraq etmədiyi bir şey yox. Rus tərəfi isə həyəsizcasına xilaskar rus ordusunun əsgəri və onun xilas etdiyi erməni qıçıqazının obrazını yaradırsa, bu çox qeyri-səmimi, həqiqətləri, gerçəklikləri əks etdirməyən, sırf işğalçı rus imperiyasının, rus ordusunun belə deyək, imicini təmizləməyə mi deyim, imicini yüksəltməyə yönəldilmiş provokasyon bir addımdır. Əlbəttə Azərbaycan tərəfi bütün bunların haqqı hesabını çəkəcək günlərin bir günündə. Bugün əgər tutalım ki, hələ danışıqlar prosesi başlamayırsa, bugün hələ ki, biz Rus ordusunun buradan çıxarılması məsələsini gündəmə gətirməyə çalışırsa, onda deyim ki, Rusiyadakı sülh məramlılar Rusiya dövlətinin iradəsi əsasında bölgəyə yerləşdi və onların heç bir mandatı yoxdur. Azərbaycan tərəfi bu mandata qol çəkmir, imza atmır. Beləliklə, bölgədə vəziyyət mürəkkəbdir, qarmaqarışıqdır, amma hər halda ortada Azərbaycan kimi böyük güclü orduya malik olan ordusunu yenidən quran, onu NATO standartlarına uyğunlaşdırmağa çalışan və artıq bu istiqamətdə xeyli məsafə qət etmiş olan Azərbaycan ordusu var. Azərbaycanı bütün məsələlərdə müdafiə edən Türkiyə kimi qardaşımız var. Hələ mən Pakistanı buraya aid eləmirəm. Amma sən bir gün, biz danışdığımız bir gün İstanbulda çox böyük bir hadisə baş verir. Bəli. Türk Dövlətləri Birliyi deyilən beynəlxalq bir təşkilat yaradılır. Türkmənistan da bu birliyə daxil olur. Hələ Rusiyanın ərazisində bu gəlib bu Cənubi Qafqazda, Qafqazda haqq ədalət güya axtaran Rusiyanın ərazisində 26-dan çox
Türk dilli xalqların nümayəndələri bu saat Rus imperializminin təzyiqi altında yaşayırlar. Tataristan kimi bir ölkə ilə Kreml, mərkəzi mərkəzi Rusiya hökuməti qarşıdurma yaradıbdır. Eynilərini Çuvaşiyada, Başqırdistanda, Kalmıkiyada və başqa Türk dilli respublikaların ərazisində yaradıb. Yəni onların əvvəl əldə etdikləri azacıq muxtariyyət nailiyyətləri də onların əlindən alınır. Prezident sözünün işlədilməsinə icazə verilmir. Məsələn, Tatarstanda indiyənə qədər, təxminən 5 il bundan əvvələ qədər Şaymiyevdən başlanan bir ənənə var idi ki, prezidentlər ümumxalq səs verməsi yolu ilə seçilirdi Tatarstanda. Ümumxalq səs verməsi yolu ilə. Putin gəldikdən sonra o əvvəl o ümumxalq səs verməsini dayandırdı. Onu parlamentdə seçilməklə əvəz etdi. İndiki Tatarstanın başçısı Minnixanov məhz parlamentdə seçilirdi. Bu indi bu Rusiya iddia edir ki, parlamentdə də seçmək olmaz. Yeni prezident Kremlin təqdimatı ilə parlamentdə yalnız təsdiq olunmalıdır. Yəni seçilməməlidir. Bu deməkdir ki, Moskva sırf özdə sərt mərkəzləşdirilmiş hakimiyyət qurur və bu hakimiyyət qurulması prosesində də muxtar vilayətlərə, muxtar respublikalara, xüsusən muxtar respublikalara verdikləri azacıq bir qum suverenlik məsələlərini də onların əlindən alıb qoparır və tamamilə şaquli istiqamətdə mərkəzdən yönədilən hakimiyyət formalarını təqdim etməyə çalışır. Qabim məlim, Rusiya bu Qarabağda bu cür büstləri qoymaqla, kilsə inşa etməklə, öz həbitsinə abidə qoymaqla demək istəyirəm ki, Qarabağda daimi qalacaq. Yəni, görsənən o dəsində. Gəlin, belə deyək, Rusiyanın könlündən çox şey keçir. Bir vaxtın könlündən Sovet Sosialist Respublikaları İttifaqının, yəni SSR-nin bərpası kimi ideyada keçir. Hətta bir sıra müttəfiq respublikalara yönəldilmiş, güya onlar SSR-nin tərkibindən çıxarkən Rusiya torpaqlarını da özləri ilə birlikdə götürüb çıxıblar. Bu məsələdə xüsusilə Qazaxıstana daha çox ilanlardır. Amma təkrar etmək lazımdır ki, Rusiyanın indiki əraziləri heç zaman onun olduğu əraziləri olmuyor. O Kiyev ətrafında kiçik bir sahədə ərazilərə malik olur. Yerdə qalan ərazilərin hamısını Tatarların, Monqol Tatar deyirlər, mən Monqol sözünü oraya əlavə etmək istəmirəm. Monqol Tatarların Rusiyaya hücumundan sonra Rus dövlətinin həm mərkəzləşdirilmiş dövlətə çevrilməsi, həm də yeni-yeni ərazilər, Moskvanın, Nijni Novqorodun, nə bilim, onun ətrafındakı digər torpaqları tutması prosesi başlayır. Daha sonraki illərdə Ural dağlarından o tərəfə olan, vaxtilə Türk qövmlərinin və tayfalarının yaşadığı ərazilərə keçirdi. Yəni, belə götürəndə Rusiyanın indiki torpaqlarının ən azı 90%-i sonraki illərdə, yaxın 200-300 illərdə işğal edilmiş, ələ keçirilmiş torpaqlardır. Ona görə də Ruslar, bəli, ermənilərin torpaqlara 1813-cü il və 1828-ci Gülüstan və Türkmənçay sülh müqaviləsindən sonra gətiriblər. Həmçə onların üstündə əsiblər. Onlara torpaq sahələri alıb veriblər. İlki Ermənistan dövləti Qərbi Azərbaycan torpaqlarının üzərində yaradılmış bir dövlətdir. İndi Rusiya həmin o imperialist siyasətini davam etdirir və Dağlıq Qarabağda, bəli, onun könlündən çox şey keçir. Dağlıq Qarabağda da qalmaq keçir. Ola bilsin ki, Azərbaycanı da hələ tutalım ki, könlündən keçir ki, Rusiyanın tərkibinə və yaxud da SSR adı altında oraya qalxsın və s. Əlbəttə, artıq biz o dövrləri ötüb keçmişik. İndi Azərbaycan Cənubi Qafqazın qüdrətli bir ölkəsidir. Rusiyaya dirsək göstərə biləcək qədər qüdrətə və iradəyə malikdir. Amma özü istəyəm, Qabil müəllim, sözünü kəsirəm. Bu günləri, baxın, bu abidələr, bu büst, bu, nə bilim, kilsə inşa olunursa, niyə Rusiyaya dirsək göstərməyik o zaman? Yox,
diplomatik kanallarla bu edilir. Ama Rusya həyatsızlık göstərir. Rusya inad göstərir. İndi kilsənin tikilməsinə tutalım ki, etiraz edə bilmir. Ama o dediğiniz abidələrin tikilməsi, ondan sonrasına özlərinin böyük saydıqları şəxslərə büstlər qoyulması və əlbəttə ki, yol verilməz tahtdır. Sən burada özünü işğalçı kim aparırsan, torpaqların sahibi kim aparırsan. İcazəsiz, plansız, sən istədiyin işi görürsən. Mərkəzi hakimiyyətlə razılaşmadan bütün tədbirləri həyata keçirirsən, bunlar da faş olandan sonra heç, sanki heç nə olmayıb, qış kimi izahat da vermişsən, üzür də istəmişsən. Rus imperializminin, şimal ayısının bu vəhşi qanunlara itayət etməyən hərəkətlərinin təzahürüdür. Rusiya Gürcistana hücum elədi, torpaqlarının hücum, böyük Abxaziyanı, Cənubi Osetiyanı işğal elədi. Hələ Gürcistan ərazisinin digər bölgələrindən də torpaq istila etdi. Bunda beynəlxalq ictimaiyyət Rusiyaya qarşı yalnız etiraz bəyanatları qaldırdılar. Rusiya bugün Ukrayna kimi böyük bir dövlətin, vaxtilə nüvə dövləti olan, o zaman da nüvə silahlarını Ukraynanın əlindən alaraq güya biz sizin ərazi bütövlüyünüzə qarant, o qarantlardan da biri elə Rusiya idi, Böyük Britaniya idi və Amerika idi. İndi Ukrayna torpaqlarının Kırım'ı işğal etdi. Luqansk vilayətini işğal etdi. Donetsk vilayətini işğal etdi. Açıq-açıqlar burada Rusiyanın hərəkətlərinə qarşı elə beynəlxalq ictimaiyyətin, beynəlxalq təşkilatların ciddi dayanışması, ciddi tədbirlər görməsini müşahidə eləmir. Amma hər halda mən bilib başa düşürəm ki, Rusiyaya qarşı tətbiq edilən sanksiyalar müəyyən qədər də Rusiyaya ziyan vursa, amma Rusiyanı tam dayandırmaq imkanına malik deyil. Amma Rusiyanın qərb dövlətləri ilə münasibətləri hər gün bir az var. Kəskinləşir, mürəkkəbləşir. Məsələn, günlərdə məlumat gəldi ki, Amerika, NATO əvvəlki soyuq illər dönəmindən fərqli olaraq, yəni 30 ildən sonra yenidən Avropanın mərkəzində, Almaniyada özünün bütün nüvə arsenalını, nüvə silahı arsenalını tam hazır vəziyyətə gətiribdir. Və həmin nüvə cəbhəxanası da birbaşa Moskvaya yönəldilir. Və hətta rəqəmlər də göstərirlər ki, 21 dəqiqə ərzində onlar Moskvanı və Moskva ətrafı bölgələri yer üzündən silə biləcək qüdrətə malik olan yeni tipli hipersonik, yəni səsdən 6 dəfə iki sürətlə uçan raketlərlə Moskvanı atəşə tuta bilərlər. Bu onu göstərir ki, özü də NATO artıq Varşavaya, üzr istəyirəm, Polşaya, bundan sonrasına Rumuniyaya qədər, Bolqarsına qədər böyük sahələrə öz qoşunlarını yerləşdirir və Rusiya demək olar ki, yavaş-yavaş mühasirəyə alınır. Yavaş-yavaş mühasirəyə alınır. Amma Rusiya yenə də beynəlxalq hüquq normalarına əməl etmək istəmir. Xüsusilə onun Cənubi Qafqazda bu 2 milyonluq kiçik bir xalqı, özü də təcavüzkar niyyətli bir xalqı dəridən qabıqdan çıxaraq bu cür müdafiə etməsinə heç bir ad vermək olmur. Özünü də moderator elan edir, münsif elan edir. Amma münsif olmalısın, özün təmiz olmalısın, tərəfsiz olmalısın, özün beynəlxalq hüquq normalarına əməl edəməlisən. Amma Rusiyanın imici, Rusiyanın sicili deyək, sicili çoxdan körlanıbdır, çoxdan belə deyək, günahlara batıqdır və bugün onun hansısa bir münsif rolunda çıxış etməsinə elə də ciddi əsaslar yoxdur. Qabı müəllim, yəqin məlumatınız var. Qarabağda baş separatçı Aray Kartunyan silahlar haqqında qanuna dəyişiklik etməklə silah əldə etmək imkanı genişləndiriləcək deyib. Burada mülki əhalinin də silahlandırılmasından söhbət gedir. Baxın, Rusiyanın bu ermənilərin müdafiə etməsi, Aray Kartunyanın bu cür sözləri ifadə etməsi, son günlər baş verən bu təxribatlar müharibə təhlükəsini ortaya qoyulmur. Yəni, ermənilərin belə bir müharibə etmək riskləri varmı?
Əvvəl onu deyim ki, bəli, onlar formal olaraq mülki əhaliyə silah paylanması haqqında qanun qəbul etmək istəyirlər. Birincisi o qeyri-legitim hakimiyyət orqanıdır, qanunverici orqanıdır, belə bir qanunu qəbul edə bilməz. İkincisi isə o gözdən pərdə açmaqdır. Xan kəndində, onun yaxınlığındakı Əsgəran rayonunda, elə bu bizə daha yaxın olan Ağdara rayonunda, məgər mülki əhali qalıbdır. Bu dəqiqə həmin bölgədə 17 minə qədər erməni ola olmuyor. Onların da böyük hissəsi qocalar, ondan sonra əldən ayaqdan düşmüş adamlardır. Mənim zənnimcə bu qanunu qəbul etməklə onlar, belə deyək ki, orada yerləşən o sayıları da 15 min nəfərə çatmış erməni silahlı qüvvələrin fəaliyyətini qanuniləşdirmək istəyirlər. Onlar bu ad altında erməni silahlı qüvvələrinin əskərlərinə, hansı ki əskərlər 60 nəfəri bu günlərdə Qaragöl ətrafında peyda olmuşdur. Onlar buna qanunu don qeydirmək istəyirlər ki, hə, bölgədə bir olan erməni silahlı qüvvələrinin əsgərləri deyil, bizim qanuna uyğun surətdə silahlandırdığımız mülki əhalidir. Bunlar hamısı yeni-yeni oyunlardır, yeni-yeni fitnəkarlıqlardır. Bir daha təkrar edirəm. Nə Xankəndində, nə Əsgəranda, nə Ağdərədə əli silah tuta biləcək və döyüşə getmək istəyən adam tapılmayacaq. Əgər tapılsaydı onların separatçı qüvvələrinin sərəncamında cəmi cümlətənin 800 nəfər silahlandırdıqları özdə Arsaxın özünü müdafiə qüvvələri deyilir. Özünü müdafiə qüvvələri var. Bunun sayını 1200-1500-ə qaldıra bilmirlər. Deməli, bugün Soç görüşünün gündəliyində həmçinin Azərbaycan ərazisində, yəni Qarabağın dağlıq hissəsində bu saat qalmaqda olan onlar 11 mindir. Bizim kəşfiyyatımızın verdiyi məlumata görə 15 min erməni silahlı qüvvələrinin əsgərlərinin də çıxarılması durur. Yəni Azərbaycan bu görüşdə çox ciddi surətdə tələb edəcək ki, Azərbaycanın suveren ərazisi olan Qarabağın yuxarı hissəsindən bu silahlı erməni quldur dəstələri çıxarılsın. İndi onlar fikirləşib buna bir cavab gedişi edirlərmiş kimi, bunlar mülki əhalini silahlandırmış olacaq. Mülki əhalini silahlandırmağa sənə kim icazə verir? Sən artıq öz statusunu itirmiş, heç bir legitimlik hüququ olmayan bir bölgəsən. Azərbaycanın mərkəzi hakimiyyət orqanlarının hakimiyyəti orada qüvvədədir, qanunları orada qüvvədədir. Doğrudur, Ruslar, Rus sülhməramlıları bu prosesə hələ ki mani olur, amma bizim də səbrimizin bir həddi, hüdudu var. Və bizim dostlarımızın da bu məsələdə özünə məxsus rolları var. Rusiya bu yaxınlarda İdlibdə, Suriyanın ərazisində Türkiyə ordusunun yerləşdiyi bölgələrə təyyarələrdən avia zərbələr indirdi. Bəli. Bununla da göstərdi ki, o dünyada onun üçün heç bir yazılmış qanun yoxdur. O istədiyini etməyə çalışır. Və dünya da buna artıq başa düşür ki, bu Rus ayısı, bu şimal ayısı öz qabığına yerləşdirilməsə, öz belə deyək, müəyyən bir çərçivəyə salınmasa, bunun qanunsuz hərəkətləri getdikcə artacaqdır. Bugün nə gizlədək? Rusiyanın parçalanması üzrə NATO-nun qərargahında, ondan sonrasında Amerika Pentagonun qərargahında xüsusi layihələr dayanmaqdadır. Dünya ovcunun içi kimi bilir ki, Rusiyanın ərazisində yaşayan 200-ə qədər xalqın böyük hissəsi ən elementar milli hüquqlardan məhrumdur. Rusiya xalqlar həbsxanasıdır. Tataristan kimi, Başqırdistan kimi böyük bir ərazini sən bugün ən elementar muxtar hüquqlardan məhrum eləmək istəyirsən. Sənin başqa hüquqlardan danışmağa, üstəlik də Ermənistanla Azərbaycan arasındakı proseslərə, ondan sonrasına qarşı durmaya, moderatorluq etməyə sənin haqqın varmı? Nüvə silahın var, bu təhdid elementi kimi bundan istifadə edib xalqları qorxuda bilirsən.
Ama sen nezara almalısın ki Rusya'da Beyrut-Rus xalqlarının rolu durmadan artmaqdadır. Rusların sayı sürətlə azalmaqdadır. Sən demografik böhran içərisindəsən və bunları nəzərə almalısan ki, müəyyən müddətdən sonra həmin xalqlarla bugünə bünövrəsi qoyulan Türk Dövlətləri Birliyi ciddi işbirliyi yaradacaqdır. Bunlarla əlaqələr yaradacaqdır. Sən necə vaxtı ilə bu torpaqları işğal edib onları öz istibdad rejiminin tabiçiliyinə salıbsa, o cür da artıq dünya elə dünya deyil ki, orada köhnə qullarını qaydalar. Yəni, üzr istəyirəm, hesab edirsiniz ki, Rusiya parçalanacaq. Mən bunu adım kimi bilirəm ki, Rusiya kimi böyük bir dövlətlər, imperiyalar dünyada sabitliyə və əminəmanlığa təhlükə yaradır. Dünya düzəninə təhlükə yaradır. Üstəlik təkcə ona görə yox. Rusiyanın ərazisində yaşayan xalqlar böyük xalqlardır. Vaxtilə Rusiyanın özünə dərs keçmiş xalqlardır. Rusiyada birinci mərkəzləşdirilmiş Rus dövlətini yaradan tatarlardır. Bugün tatarlara gün vermişsən. Başqırlardır. Başqırlardır. Bunlara gün vermişsən. Rusiyanın ərazisində bayaq dediyim kimi 200-ə qədər millət və xalq yaşayır. Bu 200-ə qədər millət və xalq İnsan haqlarına əməl edilməsini istəyir, seçkilərin düzgün keçirilməsini istəyir. Ondan sonrasına Rusiyanın mərkəzdən idarə etmə prinsipinə etiraz edirlər. Rusiya həmin ölkələri istismar edir. Həmin ölkələrin qazancından mərkəzi büdcəni formalaşdırır. Həmin büdcəni də taka, tanka, topa, tüfəngə verərək nə Suriyada, nə Liviyada, orada, burada hamısını havaya sorur. Xalqlar belə idarəçilikdən cana yoxdur. Bu idarəçilik qatı avtoritar sistemdir, hətta totalitarizmə oxşar bir sistemdir. Bunu görürəm, mən buna sökənərək deyə bilirəm ki, indi 2 gündən sonra demirəm, 5 gündən sonra demirəm, müəyyən müddətdən sonra daxildən qaçma elementləri, mərkəzdən qaçma elementləri fəallaşacaq. Bunsuz da fəallaşan tərəflər var. Bugün Tatarlar, bugün Çuvaşlar, bugün Başqırtlar, bugün belə buryatları, yakutları da bura əlavə edərəm. Bunlar hamısı qaynar qazan üstündə oturmuş adamlar kimidirlər. Və onlarda bir yakut, şaman, özünü şaman adlandıran bir yakut, piyada Yakutiyadan Moskvaya səfər eləyəcəyini və Moskvada Putinə suiqəst təşkil edəcəyini, silahla yox, şamanizm üsulları ilə onu məhv edəcəyini elan etmişdi. Düzdür, onu yolda Sverdlovski vilayətində tutdular və onu dəli kimi, əqli yerində olmayan bir adam kimi həbsxanaya atdılar. Amma bu etirazların ayrı-ayrı formasıdır, yavaş-yavaş toplanan formasıdır. Rus xalqının özü öz idarəçiliklərindən narazıdır. Navalniyə edilən zülüm qanunudur mu? Yox. Rusiyaya, belə deyək ki, Rusiyadakı qayda qanunla razılaşmayıb xaricə gedən insanların zəhərlənmə yolu ilə və yaxud da ki, boğulub öldürərək öldürülməsi. Bütün bunların hamısı dünyada çox ciddi etirazlar yaratmaqdadır. Və bugün Rusiyanın, belə deyək, ayaq üstə durmasını təmin edən amillərdən biri onun təbii ehtiyatlarıdır, neftidir, qazıdır. Məsələn, bugün dünya qaz bazarında yaranan gərginliyin əsas səbəbkarı Rusiyanın qazla Avropa ölkələrini imtihana çəkməsidir. Yəni, qazın qiymətini 1000 kub metri 1200 dollara qədər qaldırmışlar. Halbuki qazın Avropada qiyməti 300-400 dollar arasında olub həmişə. Azərbaycan Rusiyanın bu oyunbazlığına getmədi və özünün Yunanistana, İtaliyaya, Bulqaristana, ondan sonrasına Albaniyaya satdığı qazın qiymətlərində elə ciddi artışa getmədi. Amma Rusiya, Almaniyadır, Danimarkadır, təxmin Fransanın özüdür. Ümumiyyətlə, Avropanın, Mərkəzi Avropa və Şimali Avropa ölkələrinə satdığı qazın qiymətində
böyük, evvel böyük qıtlıq yarattı. Bunu sonra Ukraynalıların üzerine yıxdı ki, onlar qazı uğruydu. Daha sonra gösterdi ki, Baltik dənizinin dibindən gedən ikinci qaz kəmərinin istifadəyə verilməsinə güya beynəlxalq qüvvələr müayənəçilik görədi. Yəni ona lisensiya vermirlər. İndi ona lisensiya da verildi, amma hələ ki qazın qiymətləri çox zəif aşağı düşür və dünya açıq surətdə deyir ki, Rusiya qaz bazarından qovulub çıxarılmasa, Avropa özü yeni enerji mənbələri, müstəqil enerji mənbələri tapıb çıxarmasa, Rusiya həmişə qaz siyasəti ilə diktə siyasətini, belə deyək, təzyiq siyasətini bir-birinə qarışdıraraq Avropa ölkələrini sıxışdıracaqdır. Bu çox təhlükəli elementlərdir və Avropalıların, bax bu gün Avropa Rusiyaya qarşı yeni sanksiyalar paketini elan etməli idi. Bunun haqqında məlumatı bu gün axşama doğru alacaq. Rusiya isə cavab olaraq bildirdi ki, onda sizə qaz verməyəcək. Amma belə deyil, bu qazı hara yayacaq? Yeraltı qaz anbarları dolub, qaz da bir ucudan istehsal olunur. Üstəlik ortada əvvəlcədən imzalanmış müqavilələr var. Həmin müqaviləyə görə sən qazı ödəməsən, öyə də həmin müqavilədə bir çox ölkələrdə qazı satış qiymətlərini qaldırmamalı idi. Satış qiymətləri 450 dollar civarında müəyyən edilmişdi. Amma sən birdən-birə onu 1000-1200 dollara qaldırdın. Yəni belə ziddiyyətli məqamlar var. Son deyək ki, Amerika ilə Rusiya arasındakı münasibətlər isə kəskin, antagonist, barışmaz xarakter daşıyır. Və bu məsələdə düzdür. Amerika prezidenti bəzən biraz loyallığa yol versə də NATO-dur, NATO-nun üzvləridir, ondan sonra Amerikanın özüdür. Onlar bu məsələdə Rusiya ilə münasibətlər məsələsində geriyə çəkilmək fikirləri yoxdur. Onlar belə hesab edirlər ki, Rusiya dövləti, Rusiyanın hərbi siyasi potensialı dünya üçün bir hədələyici amildir. Dünyanı daimi gərginlikdə saxlamaq məqsədi güdür və ona görə də onun qarşısı alınmalıdır. Çox sağ olun, Qabı müəllim, təşəkkür edirəm. Siz də sağ olun.